Yeni Azərbaycan qəzetinin 5-ci səhifəsinə nəzər yetirəcəyik. Çoxdan da müzakirə olunan, qalmaqal yaradan bir mövzu da qəzetdə şərh edilib, NATO-Rusiya münasibətləri. Bəli, artıq 50 gündür ki, söylədiyimiz kimi Ukraynada müharibə gedir və sonu görünmür. 50-ci gün sərlövhəli məqalədə daha çox NATO Rusiya ilə müharibəyə hazırlaşır sualına cavab axtarılıb və belə bir ehtimalı fikirləşməyə vadar edən xəbərlərin kulminasiyası güya Rumuniya ərazisindən keçməklə Alyansın hərbi texnika karvanının Ukraynanın Uşqorod şəhərinə daxil olması ilə bağlı məlumat olub. Və bundan başqa bildirilir ki, güya NATO-nun məxfi monitoring qrupu və Rumıniyanın özəl hərbi şirkətinin əməkdaşları Odessa-ya gəliblər. Qrupun vəzifəsi Qara dənizdə Rusiya gəmilərinə nəzarət eləməkdir. Eyni zamanda Rusiyanın Finlandiya ilə sərhədə qoşun çəkdiyi barədə də məlumatlar yayılıb. Bu proses Finlandiyanın tezliklə NATO-ya üzv olmaq niyyətini bildirməsindən sonra peyda olub. Beləliklə, Rusiya-Ukrayna müharibəsinin daha geniş ümum Avropa münaqişəsinə çevrilmə ehtimalı da var və araşdırma bundan ibarətdir. Və əlbəttə ki, artıq 50 gündür ki, müharibə davam edir və bu 50 günün hər birində demək olar ki, bu şəkildə fikirlər səsləndirilib, müharibənin miqyasının genişləndiriləcəyi ilə bağlı iddialar ortaya atılıb. Hələ ki, müxtəlif tərəflərdən açıqlamalar gəlsə də, bu Rusiya-Ukrayna arasında reallaşır, amma sonraki mərhələdə digər ölkələrin də cəlb olunması nə dərəcədə real görünür, bu məsələlər də yəqin ki, daha aydın şəkildə ortaya çıxaracaq.